بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين Ən alə ana iləki yəmi yomuddin. Bildiniz kimi bir neçə günə mübarək aylardan olan Rəcəb ayı daxil olur. Və Rəcəb behistə bir, bir çaydır ki, süddən ağ və baldan şirindi. Rəcəb ayında Həndəsələrimizdə var bir gün oruz tutan şəxs mütləq o çayın suyundan dadacaq. Həndəsə var, cənnət əhli o çaya baxanda özlərini görəcəklər, öz əkslərini o çayda görəcəklər. Və o qədər gözəl görəcəklər, soruşacaqlar ki, bu gözəlliyidə insan kimdir biz görürük? özləri özlərini tanımayacaqlar və Allahdan soruşacaqlar ki, "Bəs bu gözəllikdə olan insan kimdir biz görürük?" Cavab gələcək ki, deyəcəklər, "Sən özünsən, özünü görürsən orada." Allah tun çətindir deyinin. Bizim pisliklərimizi gizlətmək, yaxşılıqla o pisliklərimizi əvəz eləmək. Bura cəbayı Allah qərar verib bizi təmizləsin. Pis Biz dillərimizi dəyişsin, yaxşılıqla əvəz eləsin. Quran-ı Kərimdə buyurur: "Ülə ikə yubaddul yubaddilullah sayyiatihim hasanat." Allah deyir, nəyin ki, sizin günahınızı bağışlayır. Hətta o günahı əvəz eləyir yaxşılıqla. Bu Allahın sonsuz rəhmatının və bizə qarşı olan mərhəmətinin məhrəbancılığının nümunələrindəndir. Oç silvlərindəndir. Yəni Allah o Allahdır ki, ancaq bağışlamır. Həm də pisliklərimizi gizlədəb yoxa çıxardır. Onların yerinə yaxşılıqla əvəz edir. Bizim pis əməllərimiz dəyişilir yaxşı əməllərlə. Pislik eləmişi, tövbə eləmişi, Allah deyir, yazaram ki, zikr edirdim. Məni yada salırdın. Yaxşı işlərlə məşğul idim. Əgər insan tövbə eləsə, Allaha tərəf qayıtsa, qayıtmaq istəsə, günahdan qaçmaq istəsə, <coughs> bunun üçün yaşaya, bunun üçün zəhd eləyə. Tövbə mahiyyəti elə budur ki, günahdan qaça insan. Bu adam tövbəkardır. Özündən keçib Allaha tərəf getmək istəyir. Bu tövbənin mahiyyətidir. Özünü qoya kənara, öz məniyyətini qoya kənara, öz təkəbbürünü qoya kənara, öz mənfəətini qoya bir kənara. Mən mənə məxsusluq, mənim adım hallansın. Mən məniyyət olmasın işlərdə işlərin kökündə Allah olsun. Allaha tərəf getmək olsun. <laughs> Biz Allahın, Allahə məxsus bir varlıyıq. Və Allaha tərəf də qaydayacağıq, qayıdışımız da o tərəfdə. Yəni bu gün yaşayırıq, hər nəfəsimiz, hər gün qutarır, səhər yeni bir gün başlayır. Hamısı Allaha tərəf bir addımdır yetişatdı. Biz ora tərəf qayıdırıq. Ora gedirik. Amma təəssüf ki, insan buna çox fikir vermir. Ola bilər, bəzən e, zehnində bilir bu bu həqiqəti. Amma fikir vermir buna. Bunun həqiqətinə gedib çatmayıb, ruh bunun həqiqətinə gedib çatmayıb. Bu, bu təəssüfdür. Biz gəlmişik ki, gedək. Getmək üçün gəlmişik gəlməyə, gəldiyimiz yerə qayıdaq. Bu yaşayışın bir qaydışı var. O qaydış elə gəldiyimiz yerdir. Başqa bir yer deyil. Hardan gəlməyisə, ora qayıdacağıq. Biz Allahdan gəlməyik. <coughs> Və biz gəlməmişik ki, burada qalaq əbədi. Ki bizə burada fürsətlər təqdim eləsinlər. Nər, nər istədiyimiz qədər səf eləyə bilərik fürsətləri belə deyil. Biz gəlmişik, məhduddur hər şey, əməllərlə də məhduddur. Yaşayışımız da məhduddur. Bizə ayrılan zaman, ömür, bu hamsı məhduddur. Onlar kim başa düşə bilər? Qayıtmalıyıq. Onlar yüklərini yüngülləşdirinlər. Axirət səfəri üçün lazım olan yüklərlən özlərin yükünlüyünlər o yüklərinin o yükü hazırlayırlar ora getmək üçün ömürlərinin günlərindən, saatlarından, dəqiqələrindən düzgün istifadə eləyirlər, özlərini aldatmırlar, özlərini bəhanələrlə, öz bəhanələri ilə aparıb qəfilətə salmırlar. Düzgün bəhrələnirlər onlara verilən zamandan düzgün istifadə edirlər. Amma onlar ki, qəflətə düşüblər, onlar hazırlaşmırlar. Axirət üçün əldə çox az şey, çox az avzuqə toplayırlar. Bu qəflətin nəticəsidir. <coughs> Qurani-Kərimdə bir ayə var. Bu ayə insanın bəd bədbəxt, bəx bəx çiliklərindən olan o səbəblərindən birini göstərir. Ki, nə səbəb olur insan bədbəxt olur? Allah göstərir ki, bədbəxtçiliyin səbəblərindən biri qəflətdir. La Və laqad zara'na li-cehənnəm kəsīran minəl-cinni vel-ins lahum qulūbuhum la yafqahūna bihā. Valahum a'yunun la yubsirūna bihā. Valahum āzānun la yasma'ūna bihā. Ulā'ika kal-anām bəlhüm əzəl ulayka humul gafilun bu səbəblə göstərir ayə. Buyurur bəzi insanlar var. Onları biz elə cəhənnəm üçün yaratmışıq. Nəinki Allah yaradıb cəhənnəmə getsin. O öz həyatını elə tənzimləyəcək ki, onun həyatının yaşayışının sonluğu nəticəsi cəhənnəm olacaq. <coughs> Bunlar niyə cəhənnəmli idilər? Bular onlardılar ki, ayə buyurur, Allah buyurur, qulaqları var, amma onla eşitmirlər. Gözləri var, o gözlə görmürlər. Hər baxmaq görmək deyil. Hər nə isə eşitmək, eşitmək hesab olunmur. <laughs> Buların ibrət götürən gözü yoxdur. Bütün eşitdiklərimiz, gördüklərimiz hamısının hesabı var, kitabı var. Hamısı bizdən soruşulacaq. <laughs> Soru murur qəlbləri var, <laughs> amma təfəkkür eləmirlər. Düşünmürlər. Başa düşmürlər. Ayən sonu da var, mən orasında demirəm. <laughs> bəs niyə belə olublar bular? Buyurur ula ikə humul gafilun. Çünki bular qəflətdədilər. Yəni bunları bu vəziyyətə nə gətirib çıxardıb? Buyurur qəflət. Qəflətə düşməkləri bunları bu hala gətirib salır ki, qulağı var eşitmir, gözü var görmür, qalbi var düşünmür, təfəkkür eləmir. İnsanın Bədbəxtçiliyin başlanğıcı qəflətdir. Hər bir şey qəflətlə başlayır. İstənilən günah, zülm, təcavüz, pislik, bədbəxtçilik hamısının əvvəli qəflətdir. İnsan əvvəldə qəflətə düşür. Qəflətə düşdüsə gedir onların dalınca o pis əməllərin dalınca biz necə aradan aparmaq olar? qəfləti müxtəlif yollar deyiblər. Mən birinə bu gün işarə eləyirəm. Bir yolu deyiblər ki, fikirdi. Fikirləşmək. Allah bir təsir qoyub ki, fikirləşməyində. Zikirdə o təsir yoxdur. Çox qəribədir. Təfəkkür eləməyində elə bir təsiri var ki, o zikr eləməyində yoxdur. Düşünmək, təhlil eləməyində Bunun elə bir təsiri var ki, Allahı zikr etməydə o təsir yoxdur. İnsan yerə arada otursun, biraz fikirləşsin. Öz xəttini fikirləşsin, öz yolunu fikirləşsin. Yaşayışını fikirləşsin. Özü barəsində, ölümü barəsində, sonu barəsində, ağibəti barəsində, qiyaməti barəsində. Buların hamısı barəsində insan düşünməlidir. Nəyin arxası ilə düşüb gedirəm? Həyatda çatmaq istədiyim, hətta çatmaq istədiyim məqsədlər, hədəflər, arzularım, bunlar nədir? Arzularım məni hara aparır? Kim olacağam? Hara çatacağam? Bunlar düşünüləsi mövzulardır. Dəqiq təhqiq olunası mövzulardır. Kimin arxası ilə düşüb gedirəm? Mən getdiyim yolda mənim qarşımda kim durub? Fikirləşəsən ki, gərək bəsirətli olasan. Hər ki xoşbəxt insan kimi ağibəti onun qutardı, o xoşbəxtçiliyi ona görə tapdı ki, ona görə ona nəsib oldu ki, hür evindən çıxanda İbn Ziyadın qoşununun başçısı idi. Dünyanın ən bədbəxt insanı və ən bədbəxt insanların yanında idi. Onların arxasında düşüb gedirdi. Amma bəzi riwayatlarımızda var, deyirlər ki, bir səs eşitdi evdən çıxanda. İndi bir hal olub, mükaşif olub ki, nida elədilər ki, ya hür bəşşərəkəllah bil-cənnə. Sənə cənnətlə bəşərat veririk. Behişin mübarək olsun. Amma fikir verməmişdi, diqqət eləməmişdi ki, bu nə səsdir, nə nəyi eşitdim, niyə bunu eşitdim? gəldi Aşura günü gördü ki, da qəti şəkildə İmam Hüseyn ağa ilə müharibə olacaq. Bu müharibə və Hüseynin qanı töküləcək bu torpağa. Orda bir anlıq fikirləşdi. Bu fikirləşmək onun bütün ağibətini, axirətini, əbədi yaşayışını, hamsını dəyişdi təmin etdi. <laughs> fikirləşdi öz özünə dedi ki, mənə deyilmiş ki, hür Behşət sənə mübarək olsun. Sənə müjde vermişdilər cənnəti. Sən bu, bunu eşidib gəlmişdin. Amma gəlməsən Hüseynlə vuruşmağa, İmam Hüseynlə vuruşmaq, Hüseyni qətlə yetirmək və ya xod Hüseyni qətlə yetirənlərə kömək eləmək insanı cənnətli eləməz. Bu insan bunu düşünüb tapa bilər ki öz yaşayışına baxıb tapa bilər ki <laughs> mənim bu yaşayışım məni cənnətə eləyir ya yox? Sonumu xeyirli eləyir yoxsa yox? Bu dinsizlərlə bir yerdə oturub durmaq, bunlara yardım eləmək, kömək eləmək insanı cənnətə aparmaz. Hür bunu düşündü, təhlil elədi, fikirləşdi və qayıtdı. Adam gerək dostunu da seçəndə düşmənini də seçəndə təfəkkür eləsin ki bu dost məni hara parar kimə çevirər nə qədər dostluqlar olub ki axırı düşmənçiliklə qutarıb nə qədər dostluqlar olub ki sonda o dostluqlara görə insan cəhənnəmə gedəcək Quranda ayəd ki Allah buyurur ki insanlar deyəcəklər ki vay olsun mənə kaş filan kəslə dostluq eləməyidim demək Bəzi dostluqlar var ki, sonu cəhənnəmdir. O dostluğu da eləyəndə fikirləşəsən ki, bu dostluq məni cənnətə hələyir, yoxsa cəhənnəmə hələyir? Hətta düşmənini də seçəndə gərək düşünəsən. Yolunu seçəndə, xəttini seçəndə gərək təfəkkür eləyəsən. Bu hansı yoldur mən gedirəm? Mən niyə bu yolla getməliyəm? Niyə bu yolu seçməliyəm? Ağı bu gün dünyada yol çoxdur yol göstərənlər də çoxdur, şüar verənlər də çoxdur. Hər özünə bir yol düzəldib, bir xətt yaradıb, bir ideoloji məktəbə çevriliblər. Və hamıda dəvət eləyir. Hamının da şüarı budur ki, bəli, ədalətlə, insafla, nə bilin, belə, elə. Amma gələ seçəndə baxasan ki, kimin yanındayam? Kimin müqabilindəyəm? Kimləm həm fikrəm, mənim düşüncəm kimin düşüncəsin düşüncəsinə oxşuyur. Bu bunu insan düşünməlidir. Mən bu gün kimi istəyən kimi düşünürəm. Bunları görə biləsən. Haqq və batil bir-birinin müqabilindədirlər. Həzrət Ali ilə Muaviya ilə müharibə edəndə bəziləri dedilər ki, bunlar ilə hər ikisi la ilaha illallah deyir ki, Bu necə olur? 2 dənə qoşun gəlib üzüzə dayanıb. O da la ilaha illallah deyir, bu da. Bax, bu, yaxşı bunun haqqısa haqqdır, hansı batildir. Bunlar Qur'anın nizəyə taxıblar. Burada bir balaca düşünə bilsəydilər, fikirləşə bilsəydilər, məsələn nədən ibarət idi, başa düşəcəydilər. Məsələ aydın idi. Onlar düşünmədilər deyə aydınlaşmadı. <coughs> Bu fitnə kim tərəfindən, niyə qurulub, onu başa düşərdilər. Meyar Qur'anın izəyə taxmaqdır, yoxsa meyar xəttdir? Meyar vilayətdir. Kim Qur'anə əməl eləyir, kim Qur'andan istifadə eləyir, bunu gərək müəyyən eləsən insan. Hər Qur'andan danışan Qur'an əhli deyil ki. Hədis var peyğəmbərimizdən, məsumlardan ki buyurur nə qədər quran oxuyan varsa quran onlara lənət oxuyur. Demək hər quran oxuyan quran əhli deyil ki. Hər əlində quran kitabını tutan quran əhli deyil ki. Hər qurandan ayə deyib onu təfsir eliyən quran əhli deyil ki. Ondu ilə Muaviə də quran əhli idi ki, quranı nizəyə taxtırdı. Adam fikirləşməsə batili görə bilməyəcək. Zərər nədədir onu görə bilməyəcək. Təfəkkürə saatən xeyrüm min ibadət-isənə. Bəzi hədislərdə hətta var səb'inə sənə. Belə də gəlib. Ən aşağısı budur ki, deyir 1 saat fikirləşmək insan üçün bir ilin ibadətindən üstündür. Bir ilin ibadətindən. Bu sadə məsələ deyil ki, İnsanın bir il ibadətindən necə bir saat təfəkkür düşünmə üstün ola bilər. Hür ibn Ziyadın qoşununda o ola, ola bir təfəkkürlə, bir düşünməylə başa düşdü ki, bu dayandığı xətt, dayandığı yol məni cəhənnəmə, cənnətə apara bilməz. Bunu başa düşdü. Getdi bir neçə dəqiqənin içərisində qoşuldu və qovuşdu İmam Hüseyn Hacaya. Bir təfəkkür onu əbədi imam Hüseynə qoşdurdu. Amma Zubeyrdə əksin oldu. İllərlə Həzrət Əli ilə bir yerdə idi. Ən çətin zamanlarda Həzrət Əlinin müdafiə eləyib, yanında olub, fikirləşmədi deyə ona görə Əlinin müqabilində oldu. Biri illərlə Hüseyni tanımayıb, yanında olmuyub. Bir neçə dəqiqə təfəkkürlə Hüseynin yanında olur. Bir inlərlə Əliyini tanıyıb yanında olub təfəkkür eləmədiyinə görə hadisə və imtahanlar gəlir onu Əliyinin üzbə üzündə müqabilində qoyur. Bu bu düşünülməz məsələdir ki. Bu gün beləyəm, düşünmədəm, təfəkkür eləmərəm, təhlil eləmərəm, sabah bir imtahan gətirər məni batilin yanına qoyar. Orda ölərəm. Düşünərəm haqqın yanında olub ölərəm. Biri fikirləşməy idi ki, insan üçün yolu aydın eləyir. İnsanı qəflətdən çıxarda bilir. İkinci yolu zikr eləmək idi. Zikr insanı qoruyub saxlayır. Təfəkkür zehnin işidir. Amma zikr qəlbin işidir. Gərək hər ikisi işləsin. Cəra biləsən qəlbini kimə verirsən? Qul ma as'alukum alayhi ajran illa al-mawaddata fil-qurba. Mən bu risanət müqabilində sizdən bir dənə Əhli Beyt məhəbbəti istəyirəm. Yəni yolun göstərir ki, qəlbini Əhli Beytə ver. Onlar qəlblərin imamodurlar. Ruhunu qəlbivi ver o tərbiyə eləsin İmamə hökümə təklif olunmuşdu qəbul eləmədi Bilirdi ki qəlbləri dünya məhəbbəti ilə dolub Bular zahirdə İmamla bu söhbət eləyirlər Qəlb ki dünya məhəbbəti ilə doldu o qəlbdə Əliyə yer qalmır Xanım Zəhrayə yer qalmır Belə deyil ki Həm dünya olsun orada, həm Fatime Zəhra olsun orada, həm İmam Hüseyn ağa olsun orada. İmam bürdü məni, Allaha görə istəmirsiniz, özünüzə görə istəyirsiniz. Siz Allah üçün istəmirsiniz ki, mən xə xəlifə o'lum, xilafətəm olsun. Mənim vilayətim hakim olsun. Siz bunu Allaha görə istəmirsiniz. Öz yaşayışınız üçün öz dünyavızcun imamı istəyirsiz. Bu gün imam zamanına çağıranda gələy fikirləşəsən. İmam zamanın zuhuru mənim dünyam, dünyama xeyirdir deyə istəyirəm. Yoxsa Allah vəlisinin vilayəti, hökuməti, xilafəti olmalıdır deyə istəyirəm. Dünya işləriz imam buyurur, dünya işləyiniz yaxşı getmir. Gəlməsiz Əli, sizin dünyanızı təmin eləsin. İnsan dünyası çətirliyə düşəndə gedir İmamın qapısına, Allahın qapısına. İmam Səddədəlilə salam, Hzrət Əli əleyhissalam səbəh duasında deyir ki, ilahi, məni arzularım sənin qapıva gətirib. İnsan arzuları qədərdir. Buyurğan yəni deməstir, mən sənə görə gəlməmişəm ki, sənin qapıva. Arzularım, istəklərim var deyə gəlmişəm sənin qapısına. Bu arzu, istəklərimi versən mən yenə gedəcəm. Vay olsun deyir mənə. İmam buyurun, məni özünüzə körpü qərar vermək istəyirsiniz ki, mən sizin dünyanızı təmin edim. Burda mənim sizlə fərqim bax budur ki, mən sizi Allah'a görə istəyirəm. Amma siz məni özünüzə görə istəyirsiniz, dünyanıza görə istəyirsiniz o İmam, görüm mənlə sizin fərqi öz budur. Qalbimiz məndən deyil, mən qalb istəyirəm. Qalb. Dünyanın harasında olursan ol. Qalbını İmama ver, İmam Zaman ağaya qalb ver, qalb. Əgər istəyiriksə İmam Zaman ağanın zuhuru tez olsun, gərək qalbını hazır eləyəsən. Təfəkkür və təfəkkürdən sonra zikr. Və üçüncüsü insanda bir pateni hal yaranır onda. Elə bir hal yaranır ki, insan deyir, Allah'a kilahı mən hər şeyi səninə görə istəyirəm. Allahdan ayrıla bilmir artıq. Əgər insan bu mərhələləri keçsə, əvvəl təfəkkür mərhələsini, sonra zikr mərhələsini keçsə, 3-cü mərhələdə insan bir vəziyyətə gəlib çatır ki, artıq Allahı o qədər istəyir ki, Allahdan ayrıla bilmir. Allahdan ayırabilmirəm. Bəzən namaz özü insana, Allahdan ayırır. Adam var namaz qılır, bütün fikri orada burdadır. Namaz Allahla rabitə olmalıydı. Bəzən biz namazın özündə, belə namazın özündə belə Allahla rabitəni qura bilmirik. Biri işi ilə bağlı fikirləşir, biri Məsələn qiraətində şübhə düşüb onu fikirləşir. Görürəm məsələn bu hərfin məxrəcinin necə dedim, vələ zalinin necə dedim, onu necə dedim. Namaz qutarında bir də bilirsən ki, Allahla danışırdım. O qədər fikrimiz orada, burada qalır, heç Allahı yad eləmir ya. Allah yadımıza düşmür. Adət elib məsələn insan gözə namaz qılar. Adət kardır qınır. O gecə namazı dəyişmir insanı. İnsan var, gecə namazı qəlir, amma vəzifəsini tapıb eləyə bilmir. Vəzifələrini yerinə yetirmir, hər gün gecə namazı qəlir. Vəzifəmizi tapmayana qədər ibadətlər bizə təsir vermir, qoymur, dəyişdirmir. Müstəhəbbini buraxıb vəzifəsini yerinə yetirə bilmir bəzi insanlar. Boynuna vəzifə gəlir. O vəzifəni tərk edir ki, mənim filan müstəhəbbə məlim var, gərək onu yerinə yetirəm. Bu adam Allah'a pərəstiş etməmir ki. Bu adam ibadətə pərəstiş edir. Öyrəşib gecə namazı qılsın, onu pərəstiş edir. Məsələn, öyrəşib ziyarətə alışsın, onu pərəstiş edir. Biz ibadətlər bundan ötürüdür ki, Allah'a pərəstiş edəyik. Bəzən biz qəflətə düşürük bunun üzündə, özündə ibadətin özünə pərəstiş edirik, Allah qalır. Yəni Allah deyir, "Get bu işi gör." Biz deyirik, "Yo, mən indi ziyarətə alışıram, oxuyacam axı. Mən gələ ziyarətə alışıram, oxuyum." Burada daki insan baxır, görür ki, bəzən heç ibadat özü qəflətən ayırmır insana. Çünki o, təfəkkür mərhələsindən başlayıb gəlməli idin. Bu bir nəfər bir alim deyir ki, bir mömin xəstələnmişdi, onun ziyarətinə gedəcəkdi, görüşünə. Yığışdıq bir rüştü bir neçə nəfər, bir nəfər də orada yığışanların içindən biri də dedi ki, ha məni bağışlayın, mən gedə bilmirəm, gedə bilməyəcəm. Dedim niyə? Dedi ki, məsələn 20 dəqiqədən sonra mən ziyarət aşuram var, mən gələ ziyarət aşuranı oxuyum. Sizlə getsəm ziyarət aşuranı oxuya bilməyəcəm. Dilimən buna baxdım belə. Dedim ilahi, yəni bu başa düşmüyüb ki, Bir xəstələnmiş möminin ziyarətinə getmək ilə təqribən ziyarət-əshrə kimi bir şeydir. O ziyarət-əshrə oxumağın faydası qədər samimi qədər bir şeydir. Orda bir mömin xəstədir, gedib onu ziyarət eləmir, deyir mən ziyarət-əshrə oxuyacam. Cəhər sən ibadat səni xidmətə dəvət eləmirsə insan pərvərlliyə dəvət eləmirsə, cəmiyyətin halına yanmırsan ki, yo, mən 20 dəqiqə sonra ziyarətə alışıraq, oxuyacam. Əzizim, sən Allah'a pərəstiş etmirsən ki, sən ibadətin özünə pərəstiş edirsən. Bu yüzü də qəflətdir. İllərlə onu oxuyacaqsan, görərsən hesaba gedə bilməmsən, mənəvi bir seyr yaranmayıb. Mənəvi bir rabitə yaranmayıb. İbadətə yox, Allah'a pərəstiş etməyə gərək. Allah demir ki, ibadət eləyin. Baxın, Allah demir ibadat eləyin. Bu doğru yoldur. Qurani-Kərimdə belə ayə yoxdur ki, desin ki, ibadat eləyin bu doğru yoldur. İbadət Allaha gedən yol deyil. O yola aparan vasitələrdir. Əgər ibadat Allaha gedən yolun özü olsaydı, onda hər ibadat eləyən elə doğru yolda olardı ki, Allah tərəf gedərdi ki Çox qəribədir və biz buna fikir verməli, diqqət eləməliyik. İbadət insanı Allaha tərəf aparan yolun özü deyil, o yola o yolun özünə aparan vasitədir. Yəni ola bilər ki, ibadətlə Allaha tərəf gedən yola gedib çıxasan, ola da bilər çıxmayasan. Bəs yol nədir? Buyurur: "Fəbuduni haza siratun müstaqim." Demir ibadat eləyin ha, deyir bəndəlik eləyin. Bu sirat-ı müstaqimdir. Yəni Allahə bəndəlik fərqlidir. Bir gün xəstə ziyarətinə getmək lazımdır, bir gün xidmət lazımdır, bir gün pulundan keçmək lazımdır, bir gün insaflı davranarsan, bir gün belə olar, bir hər gün fərqli-fərqli vəzifələr gələ bilər boynuva. Əgər onların hamısını canı dildən əlb xoşluğu ilə eləyə bilirsənsə bəndəliyi eləyirsən. Bax o bəndəliyi Allahcadan yolun özüdür. Necə bəndəliyi eləyək? Allah bizim üçün nümunələr göstərir. Ya buna gəl. İnni arafil manami anni albahuk. Allah hər nəy insandan istəsə İnsan təslim ola Allah'a. Və bu bəndəlikdir. Nəinki qabağımıza bir vəzifə çıxanda onu eləməmək üçün min bəhanələr axtarıq. Ki görüm çıxış yolu nədir? Alternativ nə yarada bilərəm ki bunu eləməyim? Başlayırıq filosof olmağa. Başlayırıq nə bilim Yu niyə bu olmalıdır? Nə faydası var görək bu işin. Bunun görəsən nə hikməti var? Heç bir fikir bildirmir. Hz. İbrahimə dilə Faro oğlu qurbanğa heç bir fikir bildirmədi oğul. Mən Allah belə bir yuxuda mənə bir göstəriş verib. Mən gerəy bu göstərişi eləyim. Daha demir ki, ilahi bunun hikməti nə ola bilər görəsən ki, mənim oğlum, gəlin oğlumu qurbanğa Bunun hükməti nədir? Bu nə üçün lazımdır? Bu sözlər məsələdən qaçmaq üçündür. Heç nəyi, bunların heç birini demir. Bəli, belə bir şey var, biz bunu eləməliyik. Bu bəndədir. Bu Allah'a bəndəliyi, təslimdir Allah'a. Bizim bənzərlərimiz belə yoxdur. Məsuliyyəti boynumuzdan atmaqdan ötrü cüəmiz indi məsələn el, elmi tərəfdən yanaşırıq məsələyə. Görək bunun hikmətini axtaraq tapaq. Elmi dəlilinin əsası nədir? Faydası nədir bu məsələnin? Elə bir yerə aparılıq çıxardırıq ki, ə, orada da bizim boynumuzdan düşsün. Məsələn, o vəzifə bizim boynumuzdan götürülsün. Ora aparıb çıxartmaq istəyirik. Amma din, yəni təslimiyyət. İslam, yəni təslimiyyət bu 3 dənə amil səbəb olur insan qəflətdən ayılsın. təfəkkür, zikir və heç vaxt Allahdan ayrılmamaq. bu qəflətdən ayılmağın ən gözəl fürsəti gəlir qəbıxdan. rəcəb mənəvi aləmə qadam qoymaqdır. Yəni bir mənəvi aləmə qədəm qoymağın ayı yaxınlaşır. Öz mənəvi kimliyimizi tapmaq üçün. Öz mənəvi kimliyimizi düzəltmək üçün. Allah üçün olmayan istəklərimizin hamısını kənara qoymaq üçün. Çünki Allah üçün olmayan istəklərimiz insanı saxlayır. İnsan qəflət yuxusuna aparır. Bizim içimizdə Allah'a görə olmayan istəyərlərimiz bizə aparır qəflətə tərəf. Rəcəb qəflətdən ayılmaq ayıdır. Və qəflətdən ayılmağın da ən gözəl fürsətlərindən biridir bu, bu ay. Allah bizim üçün bir şərait yaradır bu ayda. Çünki biz Allaha tərəf qayıda biləyik, Allaha tərəf gedə biləyik. Allahdan uzaqlıq Çox böyük bir müsibətdir. İnsanın so bəlkə də bundan böyük bəla yoxdur. Bundan böyük müsibət yoxdur. Bir insan Allahından uzaq düşüb. İmam Sadiq əleyhissalam buyurur, Rəcəb ayı ümmətin istighfar ayıdır. Ümmət gələr bu ayda çox bağışlanmaqdən eləsin. Çox günahdan qaçmaq istəsin. Çox tövbələr eləsin. Əstəğfirullah və əsələhüt təvba. Bu ayin zikirlərindəndir ki, insan elə vaxt olduqca, fürsət olduqca bu zikri dilində desin, qəlbini bu zikri hazırlasın, qəlbini günahdan qaçmağa hazırlasın. Həqiqətən də peşman olsun, həqiqətən yaşayışından günahlardan qaçıb Allah tərəf getmək istəsin. Rəcəb ay daxil oldu. Hədisdə var, Allah bir mələy xalq eliyib. O mələyin yazı i Rəcəb ayında nida eləmək idi. <coughs> bu mələyin Rəcəb ayında nida eləyər. Hər gecə səhə qədər. Rəcəb əhli üçün nida eləyər. Hər kəs Rəcəb əhlidirsə, bu mələy ayrılıb onlara nida eləsin. Nidası da çox ümid verəcək. Buyurur Tuba lezzakireyn. Bu mələk hər gecə bu nidanı eləyər. Xoş olsun zikr eləyənlərin halına. <coughs> Xoş olsun Rəcəb ayının gecələrində Allahı zikr eləyənlərin halına mələk nida eləyər. Xoş olsun Rəcəb ayının gecələrində Allah'a tövbə eləyənlərin halına. Xoş olsun onların halına. Çalışaq o əhildən olaq ki, <coughs> Bu sədaları eşidək. Bir sədə eşidəsən ki, bələydir xoş halına zikr eləyənin, xoş halına tövbə eləyənin. O sədanı eşidənlərdən olaq çalışaq. Ondan sonra buyurur ki, Allah buyurur ki, hər kəs məndən olmaq istəyirsə, mən onunla bir yerdəyəm. Dür necə bir aytdı. Necə bir fürsət. Anam, ana ənə muti u, mən əta anı. Jalisu mən jaləsən. Hər kəs mənnənə oturmaq istəyir. Mən onunla oturub dururam. Hər kəs məndən bir yerdə olmaq istəyir. Mən onunla bir yerdə olaram. Moteu ana moteu mən ataəni. Hər kəs mənə itaət eləməyə istəyir. İtaət eləyir. Mən onun istəklərini ona verərəm. Sözlər bir sözlərdir ki, mənəki Təbrizi İmiş ki, insan eşitsə ölər bu sözləri. İnsan bu məqama çatsa, bu məqamın şövqündən ölər. Ki Allah deyir ki, məndən bir yerdə olmaq istəyəndən mən bir yerdəyəm. Mənə itaat eləyənin istəklərini verirəm. Hər kəs məndən bağışlanmaq istəyir, bağışlayaram onu. Biz Allaha xayənib yalvarıb qapısına getmirik. Allah özü deyir ki, eləməsən, səf eləməsən, gəl bağışlanmaq istə. Buyurur ay məni mayımdır, bəndə mənim bəndəmdir. Yə çıxır sahiblənir insan insana. Rəhmət mənim rəhmətimdir. İza ətaul fursə qussə, İmam buyurur hər kəs fürsətləri dəyərləndirə bilməsə qəm-qüssə gələcək onun yerinə. Qəm-qüssə hopacaq qəlbinə. Hər kəs Allahın ona verdiyi fürsətləri qaçırsa, əldən versə, yerini qəm-qüssə gəlib dolduracaq. Bu günlərin, saatların, gecələri, gündüzləri, bu fürsətləri qaçıtsaq, bu aylar çıxandan sonra qəlbinə görəcəsən ki, qəm-qüssə gəldik. Nə gəldi, keçdi, işte mən dəyişmədim. Düzələ bilmədi. O da çə bir fürsətləri görək, dəyərləndirək, qadrını bilək. Biri gəldi İmam Sadiq əğa yanına. İmam soruşdu: "Boyu oruç tutmusan?" deyir dedim: "Xeyr." Deyir İmam ona dedi ki, o qədər savab əlindən çıxıb ki, onun miqdarını Allahdan başqa heç kəs bilmir. Heç kəs bilmir. İmam Kazım əleyhissalam buyurur ki, hər kəs boyun bir günün oruç tutsa, cəhənnəm odundan bir il uzaq durar. gəhsə əməlləri var bu ayın. İhlas surəsi, Təvhid surəsi ki, Allah şuna astıxdı da o surə. Allah özünü orada tanıtırır bəndəsinə ki, mən sənin Allahın necə bir varlıqdır. Özünü tanıtır bizə. Bu ayın əməllərindən də tövsiyə ediblər ki, İhlas surəsini bu ayda çox oxuyasan. Hər gün vaxt ayırsan, bir neçə dəyə gedə olsa ibi, yoxdur. Namazlarından sonra məsələn deyəsən ki, 7 dənə, nə bilim 70 dənə İhlas surəsini oxuyacam. Rəcəb ayının əməllərindəndir. Hər gün deyiblər 70 dəfə istighfar eləyəsən. Əstəğfurullah deyəsən, əstəğfurullah və əsəlu təvba deyəsən. Allahdan bağışlanmaq istəyəsən. Hər gün 100 dəfə la ilahə illallah deyəsən. Bu zikr çox mühümdür, çox əhəmiyyətlidir. La ilaha illallah, yani Allah, mən səndən başqasına pərəstiş eləmirəm. Bu zikri deməmişdən qabaq nə gözəl olar ki, bir neçə dəqiqə fikirləşə, insan təfəkkürü ilə bir qəlbinə hazırlıya. Pul pərəstiyi varsa içində, məqam pərəstiyi varsa içində, şəhvət pərəstiyi varsa içində, dünya pərəstiyi varsa içində, onların hamısını qoya kənara, sonra Allah deyici, "Ləh sənə pərəstiş eləyirəm. Səni ibadətə qəbul eləyirəm." Çünki insanın içində birdən o dünya və dünya məhəbbəti cilvlənənsə, <coughs> insan həqiqətdə o lara ibadat eləyəcək, Allah'a ibadat eləyə bilməyəcək. Ki. Allah da deyir: "La ilaha illallah" deyin. Əvvəldən "La ilaha" yəni səndən əvvəl bütün o ilahlarçı içimdə məbud eləmişdim, ibadat edirdim onlara. Onların hamısını qoydum kənara, "illallah". İndi sənə ibadat edirəm. Bu zikri 100 dəfə Rəcəb ayının günündə demək faydalıdır və əməllərindən iki tövsiyə olunub. Allah bizi Rəcəb əhlindən qərar versin inşallah və sözümü bununla tamamlamaq istəyirəm ki, bu gün 20 yanvar günüdür. Bu gün xalqımız üçün, millətimiz üçün ağrılı, acılı bir gündür ki, biz illər keçsə də Bu fəciiyyəni nə unutmarıq, nə unutdurmarıq, nə vəzifəmizdir ki, özümüz tanıyaq, özümüz bilək və özümüzdən sonrakı nəsillərə də ötürək. Çalışaq hər kəsin hər nəzər əlindən gəlirsə, bu fəciiyyəni maarifləndirək, insanlarımızın ki, bu unudulmasın bu fəciiyyə. Əgər biz bu fəciiyyə bizim üçün unudulsa, biz Biz özümüzdə xəyanət eləyər yı orada şəh olan şəhidlərə, qanı nahaq yerə öldürülmüş, şəhid olunmuş xalqımızın, millətimizin o vətəndaşlarına o niyyətlə elə insan Rəzəb ayında da şəhidlərimizi niyyət elayıb salavat zikr eləyə bilər. Elə həm özü üçün, həm şəhidlərimiz üçün, şəhidlərimizin də nəzəri insanın üzərinə ular və insan üçün bir başqa cür Allahdan lütf onlar insana. İnşallah bizdə bu xutbədən sonra şəhidlərimizin ruhuna Quran tilavəti olunacaq. Əziz qardaşım Kərbəla Eldar qardaşım Quran tilavət eləyəcək. Savabı şəhidlərimizin ruhuna hədiyyə olunacaq. Allah bizi, xalqımızı, millətimizi yerin göyün bəlasından qorusun. Şəhidlərimizin hamısını bütün şəhidlərimizi Kərməla şəhidləri ilə məşhur eləsin inşallah. Allah bizləri də qiyamət günündə onların şəfaətinin nəsib olanlardan qərar versin inşallah. Assalamu aleykum və rahmetullah. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين، اهدنا الصراط المستقيم، صراط الذين نعمت عليهم، غير المغضوب عليهم ولا الضال. بسم الله الرحمن الرحيم. يسبح لله ما في السماوات وما في الارض الملك القدوس العزيز الحكيم. هو الذي بعث في الاميين رسولا يتلو عليهم آياته يتلو عليهم آياته ويزكيهم ويعلمهم الكتاب والحكمة وإن كانوا من قبل لفي ضلال مبين وآخرين منهم لما يلحقوا بهم وهو العزيز الحكيم ذلك فضل الله يؤتيه من يشاء والله ذو الفضل العظيم مثل الذين حملوا التوراه ثم لم يحملوها كمثل الحمار يحمل اسفارا بئس مثل القوم الذين كذبوا بايات الله والله لا يهدي القوم الظالمين قل يا ايها الذين هادوا ان زعمتم انكم اولياء لله من دون الناس فتمنوا الموت ان كنتم صادقين ولا يتمنونه ابدا بما قدمت ايديهم والله عليم بالظالمين قل ان الموت الذي تفرون منه فانه ملاقيكم ثم تردون الى عالم الغيب والشهادة فينبئكم بما كنتم تعملون. يا الذين امنوا اذا نودي للصلاه من يوم الجمعه فاسعوا الى ذكر الله وذروا البيع ذلكم خير لكم ان كنتم تعلمون فإذا قضيت الصلاة فانتشروا في الأرض وابتغوا من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون وإذا رأوا تجارة أو لهوا فاضوا إليها وتركوك قائما. قل ما عند الله خير من اللهو ومن التجارة، والله خير الرازقين. صدق الله العلي العظيم.